Artıq bəli, son 2 ay ərzində Azərbaycanın Avropa Birliyinə ixrac olunan 100 ton fındıq ləbəsi geri qaytarılıbdır. Azərbaycanın qida məhsullarının Avropa bazarına çıxmasının səbəbi nədir? Əslində bunun çox maraqlı bir tarixçəsi də var. Azərbaycan Şərq tərəfdaşlıq proqramını imzalayarkən 6 ölkə ilə birlikdə bütün ölkələrə 250 milyon avroluq hər il güzəşli şərtlərlə Avropa Birliyi ölkələrinə ərzaq və digər malların ixracatı üçün bir icazə verdilər. Təqribən 8 il, 9 il bundan qabaq belə bir proqram fəaliyyətə başladı. Və 6 ölkədən yeganə Azərbaycan idi ki, 250 milyon avroluq o normanı doldura bilmədi. Maksimal həddimiz 80 milyon avro oldu. Amma Gürcüstan, məsələn, ilk ildəcə 250 milyon avro normanı doldurdu. Hətta Avropa Birliyinə müraciət etdi ki, bu güzəşli şərtlərlə digər ölkələrin doldura bilmədiyi normanı Gürcüstana versinlər. Əslində, Azərbaycanın normasını istəyirdi, belə demək mümkünsə. Amma qaydalara uyğun gəlmədiyi üçün o qərar ertələndi və o gündən bugünə Azərbaycan o proqramdan, o güzəşlərdən normal istifadə edə bilmədi. Səbəblər çoxdur əlbəttə ki, ilk səbəb, fundamental səbəb Azərbaycanın Ümumdünya Ticarət Təşkilatına üzv olmamasıdır. Azərbaycan 97-ci ildən artıq 20 ildir ki, Ümumdünya Ticarət Təşkilatına üzvlüklə bağlı güya danışıqlar aparır. Əslində, Azərbaycan bəlkə də tarixdə yeganə dövlətdir ki, danışır ki, üzv olmasın. Bütün ölkələr danışırlar ki, üzv olsunlar, bütün maliyyələri keçsinlər. Azərbaycan üzv olmamaq üçün sanki danışıqlar aparır. Ümumdünya Ticarət Təşkilatına üzv olmamaq o deməkdir ki, beynəlxalq standartlara uyğun sertifikatlaşdırma aparılmır ölkədə, idxal-ixrac əməliyyatlar beynəlxalq normalara uyğun deyil və o sertifikatların olmaması və keyfiyyət göstəricilərinin Avropa bazarına uyğun gəlməməsi sonuc etibarilə Azərbaycan məhsullarının Avropa bazarlarına çıxmasını ləngidir. Çünki Avropa Birliyinin çox sərt gigiyenik qaydaları, çox sərt keyfiyyət göstəriciləri var və bu göstəricilərə uyğun gəlmək üçün Azərbaycan şirkətləri beynəlxalq standartların uyğun olan məhsullar istehsal etməli və sertifikatlaşmadan keçməlidirlər. Ona görə də Azərbaycan Ümumdünya Ticarət Təşkilatına üzv olmayıb deyə o sertifikatlardan keçə bilmir, o sertifikatları ala bilmir bir çox şirkətlə. O zaman zaman-zaman da belə problemlər doğur. Yeri gəlmişkən bu ilk fındıqla bağlı ilk problem deyil. 3 il bundan öncə Avropa Birliyi Azərbaycandan ixrac olunan fındıqda zərərli maddələr aşkarlamışdı və bunun qadağan eləmişdi. Azərbaycan sayağı da bu problemi bizimkilər həll edəmişdilər. Yəni, Azərbaycan fındığı Türkiyəyə ixrac olunurdu. Orada müəyyən təmizləmə əməliyyatları keçiriləndən sonra Türk fındığı adı altında Avropa Birliyinə ixrac olunurdu. Yəni, problemin kökündən həll etməkdənsə problemi ertələməklə məşğul oldular. Və nəticə itibarilə yenidən bugün həmin hadisə yenidən təkrarlandı və Azərbaycan fındığının beynəlxalq normativlərə və standartlara uyğun gəlmədiyi və müəyyən o normalardan artıq maddələrin tərkibində olduğu üçün Avropa bazarına buraxılmadı. Azərbaycan hansı qida məhsulu, yeyinti məhsulunu Avropa bazarına çıxarılması üçün perspektiv var? Əslində, kənd təsərrüfatı məhsullarından danışa bilərik. Çünki çox təəssüf ki, Azərbaycanın belə çox şaxəli istehsal modeli yoxdur. Azərbaycan şərablarının, Azərbaycan kənd təsərrüfatı məhsullarının, yarı fabrikatlarının gələcəkdə Avropa bazarlarına çıxarılması üçün müəyyən imkanlar və bunun üçün müəyyən şərait var. Sadəcə, anlamaq lazımdır ki, Azərbaycan Avropaya mal satdıqda çox kəskin rəqabətli mühitdə fəaliyyət göstərəcək. Bizim şirkətlərin böyük əksəriyyəti məmurlara məxsus olduğundan və yaxud da məmurların nəzarəti altında olduğundan onlar rəqabətə öyrəşməyiblər. Daxili bazarda rəqabətə öyrəşməyən şirkətlər xaricdə də rəqabətə davam gətirmirlər. Məsələn, şərabçılıqla bağlı çox böyük işlər görülür, müəyyən vəsaitlər ayrılır, amma məlum olur ki, keçən il bu qədər işin müqabilində Azərbaycan cəmi 2,5 milyon dollarlıq şərab ixrac edir. Bunun da böyük əksəriyyəti promo aksiyalardır. Yəni, elə bil ki, degustasiya üçün xaricə göndərilən məhsullardır. Həmin dövrdə Gürcüstan tək şərabçılıqda, digər spirtli içkiləri kənara qoysaq, tək şərabçılıqda 128 milyon dollarlıq xaricə şərab satmışdı. Yəni, Azərbaycanın bu perspektivli sahəsi sayılsa da, çox kəskin rəqabətli mühit olduğunu nəzərə alsaq, Azərbaycan çox iş görməlidir. Həm keyfiyyət baxımından, həm qiymət baxımından çox iş görülməlidir ki, Azərbaycan məhsullarının Avropa bazarlarında uğur qazanmasına nail ola bilək.
Kənd təsərrüfatı məhsullarının bütün növləri üzrə Avropaya ixrac potensialı var. Amma burada bir məntiqi dilemma qarşıya çıxır da. Çünki o istehsal həcmimiz çox azdır. Yəni Azərbaycan özü kiçik dövlətdir. Əkinə yararlı torpaqlarımız kifayət qədər azdır. Yeri gəlmişkən təqribən 30% torpaqlarımız ümumiyyətlə əkinə yararlı deyil. Çünki şoranlaşıb, çox ciddi problemlər var və böyük vəsait lazımdır ki, onları təmizləyək. Və bu vəsait də bugün yoxdur. Və həcm az olduğuna görə daxili bazarda ödəmək, həm də xaricə satmaq biraz problemlər yaradır. Həcmin az olması nöqtəyi nəzərindən, məhsuldarlığın az olması nöqtəyi nəzərindən, həm də Rusiya kimi bir ənənəvi bazar var. Və Azərbaycan fermeri də, Azərbaycan biznesmeni də Rusiya bazarına daha tez öyrəşir. Rusiya bazarında o qədər də ciddi nəzarət yoxdur. Yəni, uzun illərdir bu bazarı tanıyır bizim insanlar. Nə sertifikatlaşma ilə bağlı, nə keyfiyyətlə bağlı ciddi nəzarət mexanizmləri yoxdur. Həm də belə demək mümkünsə, Sovetdən qalma bir rüşvət mexanizmi var ki, o rüşvət mexanizmi vasitəsilə Rusiya bazarlarına asanlıqla mal çıxarda bilirlər. Amma həmin məhsulu Avropa bazarlarına o mexanizmlərlə çıxartmaq mümkün deyil. Perspektivlər var və çalışmalıdır. Azərbaycan istehsalçıları çalışmalıdırlar ki, Avropa bazarına çıxmağa yol tapsınlar. Çünki Avropa bazarı həm bahalı bazardır, daha çox gəlir gətirən Rusiya bazarına nisbətən daha çox bahalı bazardır və bahalı bazar olduğu üçün də fermerlər üçün əlverişli bazardır. Amma açığını demək lazımdır ki, mən inanmıram ki, ən azı yaxın 5 ildə Avropa bazarlarında biz hər hansı bir formada, həcmdə Azərbaycan məhsullarını görə bilək. Nadir bəy, bugün sosial mediada müzakirə olan məsələlərdən biri də Azalın ötən gün 7 də Boeing uçağı almasına bağlı müqavilə imzalanması olubdur. Hansı işlərin, hansı uğurların sayəsində azala bilə bir mükafat üçün müqavilə bağlamasının cansı verilir və yaxud imkan yaradılır? Azal dövlət şirkətidir və insarcı dövlət şirkətidir. Yeri gəlmişkən Azal və Azala partnyorluq edən şirkətlər ölkədə sərnişin daşınmalının 98%-ni həyata keçirir. Demək olar ki, hegemon monopolist dövlət şirkətidir. Və bugünə qədər bu birinci hadisədə deyil, mən əminəm ki, axırıncı hadisədə olmayacaq. Bugünə qədər alınmış təyyarələrin böyük əksəriyyəti dövlət dəstəyi və yaxud da dövlət zəmanəti ilə alınmış kreditlər hesabına alınıb. Amma burada ən mühüm məsələ bundan ibarətdir ki, istəyir dövlət şirkəti olsun, istəyir özəl şirkət olsun, belə böyük yatırımdan öncə mütləq ciddi audit aparılmalıdır, problemlər təsbit olunmalıdır və bu problemlərin təsbitindən sonra həlli yolları üçün bir yol xəritəsi hazırlanmalıdır və infrastrukturun və idarəetmənin yaxşılaşdırıldıqdan sonra böyük yatırımlar 2 milyarda yaxın yatırımdan söhbət gedir, yəni 1.9 milyard dollardır, çox böyük Azərbaycan büdcəsinin 10%-i qədərdir. 10%-dən də yuxarıdır, 15%-nə yaxınıdır belə bir yatırım. Bu böyük bir yatırımdır və bu yatırımın həyata keçirilməsi üçün gərək Azalda olan idarəetmə problemləri aradan qalxaydı. Azal bəlkə də Guinness-in rekordlar kitabına düşəsi şirkətdir ki, insarçı şirkət olmağına baxmayaraq ziyanla işləyir. Yəni dünyada belə şirkət nadir tapıla bilər ki, həm insarçı olasan, bazar tamam sənin əlində ola, istənilən qiymət qoyasan, istənilən qədər başqa şirkətlərə öz fikrini diktə edə biləsən, amma həm də ziyanla işləyəsən. Belə şey olmuyor. Yəni bunun səbəbləri araşdırılmadan, idarəetmədə olan problemlər aradan qalxmadan böyük yatırımların edilməsi Azalın effektivliyini azaldır. Və bu effektivliyin azalması nəticəsidir ki, bu qədər yatırımlara baxmayaraq və Azərbaycanın çox əlverişli coğrafi mövqeyinə baxmayaraq, Azal normal işləsəydi, Bakı çoxdan beynəlxalq, ən azından regional bir xaba çevrilərdi. Bütün ölkə, yaxın ətraf ölkələrdən insanlar Azərbaycan üzərindən, Bakı üzərindən xaricə uçardılar. Məsələn, ən azından elə Rusiya bazarı da burada mühüm rol oynayardı. Rusiyanın Cənub Qafqaz bölgəsi və Krasnodar vilayətində təqribən 20 milyona yaxın əhali yaşayır. Onlar xaricə uçarkən Moskvaya getməyə məcbur olurlar ki, Moskvadan uçsunlar Avropa ölkələrinə. Bakı daha yaxındır. Və elə bir infrastruktur yaratmaq olardı ki, həmin insanlar Bakını seçsinlər, Bakı üzərindən uçsunlar. Amma biz bunu bacarmadıq, əvəzinə bunu Gürcüstan bacardı. Bugün Gürcüstan rəsmi rəqəmlərinə görə, hətta Azərbaycan əhalisi təqribən ildə 150-200 min Azərbaycan vətəndaşı Gürcüstan üzərindən xaricə uçuşlar həyata keçirir. Yəni bunun özü onu göstərir ki, Azalın qeyri-effektiv idarəetməsi həm qiymətlərin baha olmasına, xidmətin aşağı olmasına, həm də Azərbaycan vətəndaşlarının xaricə üst tutmasına səbəb olur. Yəni, turizmi inkişaf elətdirən ölkə ilk növbədə
öz hava daşımacılığını, sərnişin daşımacılığını çox yüksək səviyyəyə qaldırmalı idi. Yəni bunu biz Dubai misalında da gördük. Dubai'nin bugünkü Dubai olmasının əsas rolu ondan ibarət oldu. Əsas rol oynayan şirkətlərdən biri hava şirkəti oldu. Çox gözəl və keyfiyyətli bir şirkət modeli qurdular və dünyanın hər yerindən Dubai uçuşlar həyata keçirilməyə başladı. Bununla da turizm inkişaf elədi. Azərbaycanda azal düzəlməsə, azalın normal idarətməsi olmasa, normal turizm də inkişaf etdirmək mümkün olmayacaq. Rafiq bəy, təşəkkür edirəm müsahibəsi, vaxtlarınızı üçün minnətdar.